Qaxda Vətən Özüm, Vətən Sözüm adı altında kitab bayramı keçirilib. Tədbir ümumilli lider Heydər Əliyevin anadan olmasının 93-cü il dönümünə və hərbi vətənpərvərlik mövzusuna həsr olunub. Kitab bayramında Qax rayon kitabxanaları tərəfindən 15 bölmədə 700-ə yaxın kitab nümayiş etdirilib. Qonaqlar və Qax rayon icra hakimiyyətinin rəsmiləri kitablarla tanış olublar. Sərgidə multikulturalizma, Ulu Öndər Heydər Əliyevə aid Azərbaycançılığa, yubliyar yazıçı Qaxlı yazarlara və dünya ədəbiyyatına aid kitablar nümayiş olunub. Tədbirdə bildirilib ki, Azərbaycan kitabları Azərbaycan xalqının milli sərvətidir. Xalqımızın yaratdığı bu sərvətin saxlanılmasında, nəsildən nəslə çatdırılmasında, cəmiyyətin intellektual mənəvi potensialının artırılmasında kitabxanalar əvəzsiz rol oynayır. Kitab bayramının hər il ənənəvi şəkildə keçirildiyi vurgulanıb. Qax rayon icra hakimiyyəti, rayon mədəniyyət və turizm şöbəsi tərəfindən oxuculara diplom və hədiyyələr təqdim olunub. Kitab bayramında musiqi nömrələri, şeir parçaları və səhnəciklər tədbirə gələnlərin zövqünü oxşuyub. Gülə batıb, şəhə batıb gəzmişəm. Əllərimdən anam tutub gəzmişəm. Bu kitab bayramı Ulu Öndər Heydər Əliyevin 93-cü il dönümünə və vətənpərvərliyə həsr olunub. Kitab bayramımızın adı Vətən Özüm, Vətən Sözüm adlanılır. Ona görə biz tədbirimizdə təkcə vətənpərvərliyi tərənnüm etmişik. Qeyd edək ki, Qax rayonunda hal-hazırda 48 kitabxana fəaliyyət göstərir. Bu kitabxanalarda 315.560 ədəd kitab kompleksləşdirilib. Havva Qurbanqızı, Mübariz Məmmədov, Qax. Vətənimin iftixarı.